Bugün Bakı sakini narazı vətəndaş Tahirə Rızayeva Maliyyə Nazirliyinə gəlib Nazir Samir Şərifovun onu qəbul etməsini istəyib. Tahirə Rızayeva iddia edir ki, Sovetski ərazisində sökülən evi üçün ona 74 min manat pul ödənilib. Ancaq sahibi olduğu kafe üçün 43 min manat pulunu ala bilmir. Daha doğrusu vermirlər. Bezin töküm yandım ki, Samir Şərifov, pəncərədən məni dinlər. Onda da ki sizə... Çatdı 4 dinə Samir Şərifov. Hə? Samir Şərifov da dedi ki, mən gəl, vətəndaşı qəbul eləmirəm. Hə? Hələ qəbul. Məlumat yoxdur. Açın olacaq məlumat. Bu jurnalistlər... Bizi niyə çəkirsiniz? Bunu alın çəkirsiniz? Bunu niyə çəkirsiniz? 6-ya 7-ə qədər bunlar buradadır. Bunlar mənimlə, dincələ gəlir yarışsa da. O hüquqşünasdır da. Məni deyir ki, dəlixanaya sal. Hansı hüquqşünasdır? Komissiyada oturur. Adı nədir? Vüsal. Çəkin də. Məni dəlixanaya saldırır. Maliyyə Nazirliyinin hüquqşünası. Maliyyə Naziri ora bir adam qoya bilmir, bu hüquqşünasa bax. Oğlum yaşındadır. Mən ona bir dəfə dedim, özümü yandıracaq. Deyir, səni kimilər çox deyib, özün yandıracaq. Ancaq biz onları evsiz qoymuşuq. Evsiz qoymuşuq. Ölkə bərabərliyi də öyrə. Kodlaşdırmanı qapa. Ver pulu ona da, sən hara kodlaşdırırsan? Mənə deyir ki, deyil, kodlaşdıracam 16-sında, günlərəyə də pul verəcəm. Deyirəm, ona haranı kodlaşdıracaq? Sən nəyə lazım? Sən al pulu, çıx get günə, onun üçün yer tapacaq kodlaşdırmağa. Belə hüquqşünas olar, belə iş yönədənlər, belə idarəçilik olar, belə zülüm olar. Samir Şərifov gəlsin, mənə cavab versin. Maliyyə Naziridir. Pul büdcə boşalıb. Bütün texniki avadanlıqlar maliyyənin, fəhlələr maliyyənin, prorab maliyyənin, ondan sonra pulu verən maliyyə, bütün işlər maliyyənin, maliyyə mənim pulumu vermir. Nə hansı əsasə? Hansı əsası? Mənim xidmətim mani olsun. Mən sənə xidmətim mani olurum. Sən də burada davranacaq. Davranını gücləndir ki, vətəndaş xəstədir, qızdırmalıdır. Biz nə lazımdır demişik, məlumat vermişik. Bəbə, nə deyir də? Söyəndə nə istəyirdiniz? Qardaşlarına çıxım soru versin. Hə? Sənə nə istəmək istəmək? Yox, nə istəyirsən? İndi... Məlumat vermişik. Vermişsiniz, nə deyir də məlumata? Nəsə deyilsə deyiləcəklər ki, xəbər yoxdur. Xəbər yoxdur. Həmən köhnə amam köhnə tar. Hə? Mən heç nə deyə bilmərəm. Mənim səlahiyyətimdə onun işidir. Mənim xidmətim. Qardaşım, zəhmət olmasa sonra zəhmət. Yox. Yox, şeydir. Bezini töküm yandırım, nə olacaq? Hə? İşgirim orada. Hə? Yox, dəndə siz bir məsləhət verin də. Dinən ki, gedmirlər də. Dinən gedmirlər, gəlsin arvadı tutub həbs eləsinlər. Onun çaldı indi sən yeni məlumatı verəcək. Hə, gəlsin məni həbs eləsinlər. Çəkin, niyə? Maliyyənin quşmasını ağır qəsində ziyacın ağır. Bir dəlman ağır. Bir dəlman ağır. Bir dəlman ağır. Vətəndaş bizə qəbul edir. Mən vətəndaşım. Onlar o ucdadır için iynəməyir. Mənim səsimə səs versin. Belə zülüm olar. Qardaş, bizim çöldə də zəhərdir. Niyə qorxusun? Onu da qəni susuyor. Kamran, kamran. Xanımın da gəlsin. Gəlin. Qəni susuyor bu qolumda. Mənim də qəni susuyor qolumda. Mənim də qəni susuyor qolumda. Mənə gəlsin Salman Şərim. Qeyd edək ki, həmişə olduğu kimi qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırdır.